Verilmiş funksiya üçün aşağıdakılardan hansı doğrudur? Funksiyanın x-lər üçün müəyyən qiymətləri verilmişdir. Deməli f4. F4-də funksiyanın qiymətini hesablayaq. F4 bərabərdir 6 vur 4 çıxılsın 24. Cavab 0 eləyir. F3-dəki qiymətini hesablayaq. 6 vur 3 çıxılsın 24. 18-dən 24 çıxanda mənfi 6. F5-i hesablayaq. 6 vurulsun, 5 çıxılsın, 24. 30-dan 24 çıxsaq, müsbət 6. F mənfi 5-i hesablayaq. Mənfi 30 çıxılsın, 24. Bərabərdir, mənfi 54. Və F0-ı hesablayaq. F0 bərabərdir, 6 vur 0 çıxılsın, 24. Yəni, bərabərdir, mənfi 24. Verilən qiymətlərin hər birini hesabladıq. Deməli, yoxlayaq. F4-də 0 alır, deməli, bu doğru deyil. F3-də müsbət qiymət almır. Deməli, bu da doğru deyil. F5-də mənfi 6 deyil, müsbət 6 alır. Deməli, bu da doğru deyil. F mənfi 5-də mənfi 54 alır. Bəli, 0-dan kiçik ədəddir. Doğrudur. F0-da isə mənfi 24 alır, müsbət deyil. Doğru cavabımız F mənfi 5 0-dan kiçikdir.